Kardeş, ben səhv deyirəmsə, deyinə səhv deyirsən. Mənim 15 saat dərsim, 14 saat dərsim olur. 14 saat dərsimi bil, 11 eləyib bil. Qalan necə olur? Ay, demirəm 5 saat eləyəcək kamerə. Necə, gedən kamerə dərsini kimə verirsən? Kamerənin nə dərsi var bu? 5 saat dərsim, 40-40 dərsim. Onlar informatikası zadır hamısı. Neyə nədir bu? Bu dəqiqə burada dur çağır. Neyə nədir bu? Neyə nədir? Ben dersimi kestim Famile verdim. Ben Famile dersimi kime vereceğim? Famile'nin senin ağzına. Malaket senin ağzına. Senin ki yüklettin. Malaket dedi ki. Ders zemeli. Yerim olsun şehit ailesini. Yerim ona. Soruşuram ki diyelim neyin edin ben onun 5 saatin neyin edin. Senin 5 saatin neyin edin. Geçen Famile verdim 5 saatin neyin edin. Bu iş seni görüm kara talih olursan. Ak kurumsa. 5 saat. 5 saat. 21 saat. Ay kapalı. Geçenli. Geçenli. Ver bak. Geçenli. 5 saat sözlete vermiştim. Ne ne sana şeytan? 5 saat sözlete vermiştim. Ne ne sana şeytan? Ay bir mühendir dedim. Ay deyirim ki. 5 saat. Zorla duruşturduk 5 sözlete. 5 saat. Geçenli ne ne saat sana da. Ne? Geçen onlar ne saat dersin? 4 saat bu 5 saat bu. 5 saat bunu neydi 5 saat? 5 bunu. 5 saat hamlenmiş. Sildin mi? Geçen her an. Bir neçə saatin var, ay köp etməli. Bu bana 6 saat verim, ama 5 saat pulu ki. 5 saatin pulu mu keçsin? Deyir ki. Benim de 14 saat dersim olur. 14 saatten niye 12 et? 11 et. Hayır, yazıcı diyorum, ay eşşek. Ay çıpa. Ay çaban. Bak bu dəqiqə səni öldürtdürəcəm, çölə çıxırdan. Baxım Allah. Məktəbdə bura, mənim məktəbdə. Buradan çıxır. Buradan çıxır.